Aslında ondan sonra gelmişiz ki şikayetimizi ediyoruz. Yani ki o məlum hadisada 14-15 hadisələrində Qarabağ şuarı altında insanlar yürüyüş keçirdiler. Mənim oğlum da hemen yürüyüşdə iştirak edib. Və onunla bağlı da o insanların həddindən artıq çox yəni şey, eşitdiyimizə görə, yəni məlumatda mətbuatın verdiyi xəbərlərə görə onlara həddindən artıq çox təhdid edirlər. Yəni ki, daha təhqirlərə, yəni başqa onun şikayətini etməyə gəlmişik. Nağıyev Ramid Zəkvullaoğlu. Mənim oğlumdur, yəni ki. Nə məlumat ala bilirsiniz onun haqqında? Heç bir məlumat almamışam. Bu vaxta qədər, yəni bir dəfə, yalan niyə danışım? Ayın 19-unda özü zəng elədi. Mən dostlaşın lazım olan qədər danışdım. Ancaq ondan sonra bir xəbər də yoxdur. Yəni ki, bir dəfə paltar aparmışam, bir dəfə də yemək aparmışam. Yemək ərzaq formasında müəyyən bir şeylər aparmışam. Sizə heç bir məlumat verilmir. Heç bir məlumat. Tub zonada 3 nömrəli tədrisxanada, hansı ki, xəstəxana adlanırdı orada, yəni ki, Koronavirusu yayma maddəsi yaşanır. 3 dənə maddədir onda. Yəni ki, dövlət əmlakına zərər həmən koronavirusla bağlı maddədir. Bir də o birisi yadımda deyil. Yəni ki, Oraya yaxınlaşmadan birbaşa baş patrolara yaxınlaşmadan. İstintaq idarəsi yaxınlaşmadan orada araşdırır. Müstəntiq sizi qəbul eləyəcək, yaxşı? Valla heç kim də qəbul eləmir. Eləyəcək, tamam. Yaxınlaşmadan heç kim qəbul eləmir. Bilsə ki, qəbul onu veriləcək. Çünki bu insanlar o gecə orada Siz gəlmişsiniz başqa. Evində görüşdə olmayan insanlar götürülüb olaraq bu günləri təzyiq olur, işgəncə olur. Fəxr qəhrəmanı olsun, Bakhtiyar İmanov olsun, Nicat Abdullazadə olsun. Hal-hazırda bunlara cinayət işi açılmış, 3 dənə statya ilə. Yəni bunlar var. Planxon siyasi məhbus ailələri gəliblər, özləri şikayətə gəliblər ki, biz bunların uşaqların günahı yoxdur, heç nədən. Bunlar dövlət çevrəsinə hazırlaşmır, bir şey eləmir. Sadəcə bunların bir dənə günahı var ki, və Qarabağ üçün yürüyüşə qatılıblar, şəhidlərimizə dəstək üçün, şəhidlərimizi anmaq üçün, torpağımızın azadlığı üçün yəni yürüşü dəstək olublar bir dəqiqə. Ona görə də müstəntiq gözü yaxınlaşın cəmi. Ona görə də bunlar gediblər. Onlar da ki siyasi güya ki dövlət çevrilişi etmək istəyirlər adından bilirsiniz ki həbs olunur və onlara işgəncələr verilir. Buna görə valideynlər gəliblər bura. Öz etirazını bildirmək prokurorun önünə ki bəs bizim uşaqlarımızı nəyə görə siz işgəncə verirsiniz, nəyə görə bunları tutursunuz? Yəni səbəb budur. Biz onları dəstək üçün buradayıq. Narkotik verəcəyi Fuad Qəhrəmanı, yox oğluyu bağışlayın, qardaşına göyə tutublar ki, narkotik onu tutacaq, sən vəkildən imtina elə. Onu eləncənə vəkildən imtina elətdiriblər. Heç bilmir, Fuad Qəhrəmanlı, ya, o Əli Kərimliyin mavinidir. Yəni, onun heç bir xəbəri yoxdur, başqaları da Bəxtiyar İmanov da orada. Əzamilə əvvəl, yəni bu Qarabağ 14 yürüyüşündə 6 nəfər orada cəhbəçi olur. Yəni 6 nəfər cəhbəçi, amma bunlar üçün 45-dən daha çox adam tutublar. Heç orada iştirak eləməyənlər tutublar. Orada Asif Yusufli iştirak eləyib, əlində də deyib ki, Qarabağa yürüyüş edir, təxribata yol verin. Hətta Seymur var orada, Əhmədzadə. O da deyib ki, heç bir təxribat eləmədi. Polis maşını aşıranda o da deyib ki, əl vurmayın, heç nə eləməyin. Hətta o səs də var. Səsi də qoyub, Facebookda qoyub ki, o, yəni ki, baxın, heç bir şey olmuyor burada. Yəni mən demişəm ki, təxribata yol verir. Amma buna qulaq asan yoxdur. Hamısına bunları 3 ay, 4 ay, hamısına həbs veriblər. Heç birinə nə qoymurlar görüşməyə. Nə valideynləri onu görür, nə bir məktub göndərirlər, nə bir vəkil tuturlar. Yəni çox qanunsuzluqdur. Mən bu haqsızlığa çox etiraz edirəm. Belə şey olmaz yəni. Bura gəlmişəm ki, onlara dəstək verim. Bax, bu analara, ana var burada, atası var burada cəhbəçilərin, onlara dəstək verir ki, yəni ki, biz də varıq, hamımız biz sizinlə, biz də valideyn, biz də bizim də oğlunuz var, bizim, yəni ki, heç nədən niyə tutursunuz onları? Bir də mənə burada prokuraturdan deyirlər ki, bu işlər istintaq şöbəsinə gedir, orada müstəntiq sizi gözləyir, gedin şikayətinizi ora verin, sizin bura gəlməyiniz doğru deyil, burada siz heç bir, bunların məlumatı yoxdur, dedim, heç yeni məlumat yoxdur.
baş prokurorun ki ölkədə olan şeydə məlumatı yoxdur. Deyir bunların burada heç bir sənədləri yoxdur. Əsas sintak müstəntiq yana gedim müstəntiq sizi gözləyir. Biz ora yönləndirmək istəyirəm. Mən də amma yalan deyir. Heç bir bunlar təqiq yerdir. Ölkəni idarə edən bütün qurumlar da bilir, baş prokuror da bilir, respublika prokuror da bilir ki, hal-hazırda ölkədə hansı vəziyyətdir. Biz bura gəlmək. Amma bura niyə gəlmisiniz konkret? Bura gəlməyimizin məqsədi şəxsən siyasi məhbus ailələrinə dəstək üçün gəlmişik. Eyni zamanda mən də bir vətəndaş kimi, bir qadın kimi öz etirazımı bildirirəm. O gecəsi orada olmayan oğlanlarımızı şəxsən tutub bugün işgəncə verir, 3 dənə statiyədə ağır cinayətdə yargılanır. Səbəb nəyə görə? Bu adamlar heç gecə görüşdə olmayıblar. Evində olduğu halda Fuad Qəhrəman olsun ki, Baxdər İmanov olsun, Nicat Abdullazadə olsun. Bunlar bilirsiniz ki, orada olmayan insanlardır. Bunlara qarşı cinayət işi qaldırırlar. Bu işgəncə verilir günahsız insanlara. Bunu yəni bu ölkədə ailələr də gəlir uşaqlarından ötürü. Məsələn, baba Süleymanın anası gəlib. Baba Süleyman riski potensial klinika qaldırırlar. Vəziyyəti yaxşı deyil, ürək xəstəsidir. Özündən gedib, dünən də halı pis olub. Ana ona görə gəlib, o taliyindən narahatdır. Məlumat almağa. Bəli, uşaqların heç birinə məlumat yoxdur. İçəridə onların heç birinə məlumat yoxdur. Buraxılmasını istəyirəm. Ev uzaqlığı olsun. Çünki xəstəxana şəraitində qala bilmir, yiyə bilmir. Bugün sabahda imi götür köşəyə aşağı, orada vəziyyəti ağır olsa, onu kim baxacaq orada? Bəlkə bu qədər insafsızlıq olmasa, yəni bu xəstədir. Yox, mən olmaz bu qədər. Sadəcə biz vətəndaş mövqe olaraq heç bilmir harada, oğlu bilmir harada. Hansı evsanlı xəbəri yollandığından heç bir xəbəri yoxdur. Hələ öldüsündən qaldısından da heç bir xəbərimiz yoxdur. Bəlkə laparımı öldürüblər, nə bilər. Ona görə də baş prokurordan xahişimiz odur ki, et olmasa övladımız haqqında məlum. Çünki evdən gəlib aparıb 13-cü polis bölməsinin rəisi, onun sahəvə müvəkkili heç bir məlumat ala bilmir. Heç olmasa zəng eləsinlər, desinlər ki, baş prokurorsa prokurorluqdur. Bir əlaqə yaratsınlar, tubzondadırsa, desinlər ki, bunun övladına icazə verin. 2 dəqiqə, 1 dəqiqə zəng eləsinlər, evdə xəbərimiz olacaq, həqiqətən bu sağdır. 24 gün müddətində heç bir məlumat ala bilmirik. İmanlı Məhəmməd Ramiz olsun. Daha öncə xəstəliyi var idi mi? Heç bir xəstəliyi olmuyordu. Əgər onda xəstəliyi olsaydı, biz 8 nəfər ailə ilə yoldaşı hamilədir, körpə uşağı vardı. O uşaqlar da bizim ailəmizdə xəstəlik tuta bilərdi. Gəlib evi dizinfeksiyələr, bizi nəzarətə götürərdilər. Heç bir nəzarətiz də götürmədən 4 gün deyirik qanunu saxladıqdan sonra bilmədilər neynəsinlər. Ona cinayət işi qaldırıb 139.1 ilə ki, həqiqət bu insan xəstədir, bilərəkdən xəstəlik var. Bu qədər də ədalətsizdir. Yəni, məlum məsələdir. Prezident özü dedi ki, bütün cəhbətçiləri hamısını yox eləməliyəz. Onlar bizim düşmənlər bir yanda qalıb, bu bunlar bizdən düşmənçilik. Cəhbətçiləri müharibə elan edib. Belə olmazaq yəni. Bu cavan uşaqlar niyə görə saxlayırsa orada? Bıraxın da, neyini bilər ki onlar? Düzün danışıblar ona görə. Olmaz şəhsən, yəni. Şəhsən 14-ü görüşü gecəsi, mən özüm də oradaydım. Ne deyə bilərsiniz? Yəni bir cəhbətçimizə ruh, moral olsun deyə biz o görüşə qatıldıq, dəstək üçün qatıldıq. Amma nə ilə qarşılaşdıq? Hansı ki, həmən günü, onunla bir gün qabaq, Əli Kərimli dedi ki, mən dövlətinin arxasındayım, dövlətinin gözü arxada qalmasın. Biz siyasi mübarizəmizi dayandırırıq. Gəlin, dedi, Qarabağ məsələsini həll etmək üçün hər zaman yanındayıq, deyə bu bildirdi. Buna baxmayaraq, bunun əks təsirini gördük biz, effektini gördük. Sabahsı günü başladı həbslər. Heç o gecəsi evdən çıxmayan insanları həbs elədilər. İndi də hal-hazırda çərdədilər, işgəncə verilir. Heç bir əlaqə yaradılmır. Şəhsən Fuad Qəhrəmanın taliyi ilə çox narahatıq. Fuad Qəhrəmanın hansı vəziyyətdədir bilmirik. Fuad Qəhrəmanlı bu günləri sağdımı, nə vəziyyətdədir bilmirik. Yəni ona verilən işgəncələrin xəbəri çatır. Biz də bunu da insanlar, o olsun. Baxdər İmanov. Öyle bir ziyalı, sabahlı gəncimiz. Heç evindən çıxmayan insanı sən götürətdir. 3 dənə ıslah gənəm ona içinə çıxaç. Bu gən absurd bir hadisədir. Buna itazımızı bildirib. Mənim özüm, əgər istəsələr, bugün gəlib məni həbs eləsinlər. Çünki mənim özüm 1988-ci ildə Şuşadan başlayaraq Azərbaycanın bütün ərazi bütövlüğünə döyüşlərdə iştirak eləmişəm. 6 il erməni işğalçılarına qarşı mübarizə aparmışam. Əgər Qarabağı sevmək, vətəni sevmək, erməniyə güllə atmaq cinayətdirsə, demək ən böyük cinayətkar Azərbaycanda mənəm. Çünki 6 il mən komandir batalyon olaraq bütün cəbhə böyük ölkələrdə, bütün cəbhə böyük döyüşlərdə, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı elə bir tosqa olmuyor ki, mən orada döyüşməyəm. Bugün həbs olunacaq Azərbaycanda ən böyük qəti cinayətkar bir ölkə, demək biri də mənəm.
Gəlsinlər Qarabağda döyüşdüyümə görə məni də həbs eləsinlər. Heç olmasa övladımı buraxsın. Gəl terroristlər hamısı həbs olunurlar. Əlbəttə bilirsiniz. Yox, yox. Heç bir əlaqə saxlayırdım. Yəni ki, bir dəfə paltarlarını göndərirkən, bir dəfə də özüm şəxsən yəni yemək içməkdə, ərzaq olaraq müəyyən bir şeylər aparmışam. Orada da heç bir məlumat mənə vermədilər. Yəni ki, absolut belə də yəni ki, qəti elə bir ki, etinasız yanaşma həddini aldı. Yəni ki, mən nə istəyirəm ki, sadəcə olaraq oğlum haqqında bir hər hansı bir formada məlumat almaq istəyirəm. Mən burada nə qəbahətim var və yaxud oğlumun nə qəbahəti oldu ki, orada heç bir sübutlar olmadan, heç bir sübut əldə olunmadan bunları aparıb, yəni ki, tub zonaya hansı bir xəstəliyi yayma maddəsi ilə salmağın heç bir, yəni, bir adı var mı buna? Mənim oğlum öz xoşu ilə gedib orada döyüşmək istəyir. Siz bizə sağ ol demək əvəzinə apar tutub orada işgəncə verirlər. Kimin yaxınısınız? Süleyman babanın anasıyam. Çünki haqsızlıqdır. Çünki burada haqq ədalət yoxdur Azərbaycanda. Biz uşağı torpaq, vətəninə, elinə, obasına, torpaqına məhəbbət yetişdirmişik uşaqlarda. Düşmən yetişdirməmişik. Geri yaltaq olasan, vətəninə xain olasan, düşmən olasan, sənin hörmətin olur. Səni sevərlər. Ona görə hamı da terroristlər, düşmənlərimiz hamısı ortalıqda gəzirlər. Vətəni satanlar hamısı ortalıqdadır. Hamısı ortalıqdadır. Amma vətəni sevən, Qarabağını sevənlər, haqqı danışan insanlar hamısı içəri basıblar. Belə haqsızlıq olmaz yəni. Erməni qalıb bizlə onlar düşmənçiliklə müharibə elan edirlər. Mən anayam. Mən onu belə ki, mənim oğlum günahsızdır. Çünki oğlumun çəkinçilə vardı orada göndərilmişdi. Mənə ki, mama, mən buradayım. Yəni, oradan çox uzaqlardayım. Çünki biz bildik ki, orada bir təxribat var. Ona gördük, cəmat orada, yəni, cəmat uşaqda ki, mənim 60 yaşım var. Oğlu cəhbəçi olur. Bəli, cəhbəçidir. Mən də cəhbəçiyim, hamı cəhbəçidir. Xalq indi cəhbədir daha. 60 yaşında insan. Bir şey ki, bir insan ki, döyük bölməsindən getmək şey deməli cəhbəçidir. Vuruşmaq üçün döyüşmək istəyir. Aslında cəhbəçi olduğuna görə tutublar. Cəhbəçidirsə tutulmalıdır, vəssalam. Heç də eləmə adın cəhbəçidirsə sən həbs olmalısan, vəssalam. Bu da Azərbaycan. Cəhbə, partiyaya qarşı bax bu haqsızlıqdır. Kim cəhbəçidirsə hamısını tuturlar, vəssalam. Heç də eləmə amma cəhbəçisən səni tutub aparacaqlar. Budur bax bizim ədalətimiz, haqq ədalətimiz. Yəni cəhbəçilərə düşmən bunlar. Vəssalam. Prezident özüdür də. Harda cəhbəçi bizim düşmənimizdir. 5-ci kolondur. O bunları o dedi. Vəssalam. O dedisə onun sözü ilə hamısını tuturlar. Ara məsafələrlə fikir verir. Xahiş edirəm. Zəhmət olmasa. Sosial məsafələri gözləyir. Çəkil. Çəkil. Dilarə xanım. Dilarə xanım. Dilarə xanım. Hara Dilarə xanım. Bu çağır qapı. Zəhmət olsa gözün qəbul otağı. Sən niyə bir dəqiqə Taras. Zəhmət olmasa dəymə mənə. Zəhmət olmasa. Dəymə mənə. Zəhmət olmasın. Dəymə mənə. İşimi gör. Mənə göstəriş ver. Mən işimi görürəm. İşimi gör. Mənə dəyə bilməzsən. Mən də işimi görürəm. İşimi gör. Mən də işimi görürəm. Dəymə mənə. Sən də mənə göstəriş verəmsən. Formal yoxsun. Yaxşı eləyirəm. Sən yoxsun. Bizim polisə qarşı, polisimizə qarşı qaldıran hamısı bax bunlar, bu hakimiyyətdir. Yoxsa polisin bizdə nə işi var? Polisin nə işi var bax bizdə? Polis də xalqdan biri də. Gör polisə nə edirlər? Deputatlara 549 manat pul verdi, polisə heç nə vermədi. Polisin yerinə olsa mən istifa verərəm onların yerinə. Allah haqqı istifa verərəm ki, prezidenti qoruyan kimdir? Polisi. Prezident bunlara pul vermir. Nə üçün çağırırsınız? Bu nasıl bağlı? Dilarəm, kimdən görüşmək? Bu depo bilmirəm. Beyaz köynəli kimdir onun arkamdasını? Mən istintaq rəisi ilə danışdım, Nemət Əvəzovla. İstintaq şöbəsi. İstintaq bir dərəsi rəisi, sizi qəbul edəcək. Mən xahiş edirəm. Kimdə adı nə idi? Nemət Əvəzov. Nemət Əvəzov. Sizi şəxsən gözləyir. Aha, oldu. Yaxşı? Oldu. Burada başqa kimlər var qəbula gəlmək üçün? Burada valideynlər var. Valideynlər, mən xahiş edirəm sizdən. Siz və digər valideynlər tanıyırsınız da istintaq edirsiniz. Bəli, tanıyırıq. Vazam sizə. Bəli, bəli. Nemət Əvəzov şəxsən sizləri gözləyir. Oldu, sağ olun. Oldu, buyurun. Özəbilər, özü qabıl oluyor. Mənə məlumat verdi ki, mən bir də danışmışam istintaq şöbəsindən, Eyva Səsənov. Şəxsən sizi, siz bir də dudur, məhbusda ailələri götürün, gedin, deyil, sizi gözləyir, gedin, onunla görüşün.
Harada görüşeceğiz? Harada görüşeceğiz? Müstintak şöbəsində. Müstintak. Köydə. 28-də, bəli, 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 28-də. Ağır cinayət bəli, bəli, idarəsində, bəli. Eyvaz Həsənov. Eyvaz Həsənov. Dedi, gedin onun yanına. Gedin, gedək Nura. Çox, gedin. Məsafə saxlayın, xahiş edirəm, sosial məsafə. Gəlin, sağ olun. Sizə məsafə saxlayın. Amma xeyri yoxdur. Bunlara heç nə xeyri yoxdur. Özümü öldür, xeyri yoxdur. 100 dəfə apellyasiya məhkəməsində baxanlar yoxdur. Baş prokurorun istintaq idarəsi rəisi Nemət Əvəzov. Nemət Əvəzovun əlaqə saxlamışam. Şəxsən valideynləri qəbul edəcək. Hə, buyurun. Onlar yaxınlarla görüşüb danışıb. Hə, buyursun, orada sizə izah olunur. Oldu, sağ olun. Hə, sağ olun. Gəlin. Sağ olun. Gəlin gedək. Zəhmət olmasa yolun sonundan gedin. Yolun sonundan gedin. Zəhmət olmasa, tamam. Biz heç nəyə fikrimiz yoxdur, biz sözümüzü dedik. Biz burada bəs baş prokurorluqda kimlə görüşmək istəyirdiniz? Yox, biz sözümüzü demək istəyirdik, yəni ölçü götürsünlər. Şəxsən, şəxsən heç nə işi qəbul eləsinlər, sözümüzü deməyə gəlmişik. Zəhmət olsun, zoru keçin. Gəlin, gəlin, sən də sözümüzü deməyə gəlmişik. Gəlin, zoru keçin. Durun, çekilin, maşın vurar, maşın vurar. Narahat olma. Sür, sür dedi, sür. Ha, geçin. Zahmet olmasın. Zahmet olmasın. Sen köpür geldin, ben kalmadım. Kim gelmez?